Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 79-cu sessiyası çərçivəsində Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbockla görüşüb. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyindən məlumat verilib. Görüşdə Azərbaycan və Almaniya arasında mövcud iki tərəfli münasibətlər, habelə postmünaqişə dövründə bölgədə mövcud vəziyyət müzakirə olunub. Azərbaycan-Ermənistan normallaşma prosesindən bəhs edən nazir Ceyhun Bayramov Ermənistan Konstitusiyası və qanunverici sənədlərində ölkəmizə qarşı davam edən ərazi iddialarının, habelə bu ölkənin sürətli silahlanmasının sülh gündəliyinə hədə törədən təhdidlər olduğunu diqqətə çatdırıb.